Zakir Faradovun adını mən nə vaxtdan çəymamışam. O birbaşa prezidentin adına da, ideologiyasına da, hamısına qoralaşır. Gəlsin versin mənim məhkəməyə gedəm məhkəmə. Amma da oturaq üzbə-üz danışaq. Zakir Faradovla bağlı məndə babalarla şikayətlər var. Tomlarla. Aparıb tökəsəm həbsin məhkəmənin qabağına qoy baxsınlar. 2013-cü ildən bu günə qədər. Yəni faktlar var, var. faktlar var. Var, var. var, nə, kim də eşidən. Məni kim də eşidir. Bağmayaraq ki, hamı deyir Heydər Əliyevçilsə olmuşsan, mən Paşaevçilər olmusam. Ə olmuşam. Mən birinci dövlətçiliyimizi qorumuşam. Xalqımızı qorumuşam. Əli Kərim bəy, o dediyiniz o qalaq-qalaq sənədlərin içində e, hansı sənədlər var? Yəni korrupsiyalar var, nə var onların içində? Orun içərisində əhaliyə sosial divan tutulması da var. Bakı kəndlərinin sosial problemlərinin fonunda baş verən hadisələr də var. Zakir Faracov tərəfindən zorla torpağı verilən qanuni torpaqların əldən alınması vakları da var. Qomsu var. Şikayətlərim də bu belə. Bir dəfə eşidiblərmi? Çağırsın da versin Zakir Faracov mənim məhkəməyə. Versin mən razıyam da gözləyirəm. Zakir Faracov versin mənə məhkəməyə. Mən gedib məhkəmədə onunla düzələrəm. Məhkəmədə onun bütün tutduğu işləri fürsəl. Zakir Faracov hələ prokurorlara da belə 10 sərxanalara hədiyyə eləyib. Mən bunu dəfələrlə demişəm. Bu gün də sübut edirəm. Hədiyyədir. Hədiyyədir. Yerini düzəltmək üçün, e parkasını yaratmaq üçün. E parkasını yaratmaq üçün. Məndə bu gün də faqırlar var. Amma kimdir sizlər? Nə olsun ki mən adını çəkdim keçərəm, fərq eləyir? Sizin digəriləri. Çünki danında duran klan var. O klan qoymursuz vasif fırıncı bunu necə eləsin? O hansı klandır? Kütlərin klanıdır. Həmişə açıq şəkildə deyib, mən doğulmuş Mehtiyev nədamyan yalnız təyib oğlan adamıyam. Mən bunu dəfələrlə demişəm. Bir anaqə də başlamışdı ki, e, axı bizi boğaza yığıb və hər hal fonda pul köçürdürük. Bu söz də mənim dilimdən çıxır. Fonda. Heydər Əliyev fonduna ki, bu hər hal bunun üstündə tan qoyur, pul köçürdürdük. Bunu şahsən Rəci Prokov mənə deyib. Öz kabinetində mənə deyib. Boğaza yığılmışıq. Mən bunu beşinci dəfə də deyirəm. On dəfə demişəm. Eşidən və? Yoxdur. Baş yerlədə bu gün də hakimiyyətdədir. Bu gün də çatın adını çəkməkdən çəkinmir. Ramiz Mehdi hakimiyyətdədir, deyir Ramiz Mehdi bunu adamıyam. 10 dəfə bəça deyib ki, mən Bəylər Əliyevun adamıyam. Ha hə, oldu, hə, Bəylər Əliyev tanınmış şəxsiyyətdir, böyük hörmətimiz var. Özünü deməyək, müəyyən tanınmış simaların adını çəkin. Ha hə, belə onlar çoxdur. Mən e, burdan o 3 e, şəxsin adını çəkdim. E, i̇ndi Ziya e, Məmmədov və Zakir Fərəcovun da e, danışmaq söz haqqı yarandı e, və burdan bir daha birəm ki, e, yəni ümumilikdə desək, gəlib öz mövqeyini öz haqqını deyə bilər, öz sözünü deyə bilər və debaf formatında da biz bu görüşü tə, təşkil edə bilərik.